1874-cü ildə Şamaxı şəhər ruhani məclisinin sədri Hacı Məcid Əfəndi Əfəndizadənin təşəbbüsü ilə Şamaxıda məclis məktəbi açıldı. Bu məktəb Azərbaycanın ilk müasir tipli məktəbi idi. Birbaşa məclisin qərarı Hacı Səid və Cəlal Ünsizadə qardaşları tərəfindən əsası qoyulan bu məktəbdə Hacı Səid Əfəndi Ünsizadə türk dili və şəriət fənlərini, P.Pirbudaqov rus dili fənnini tədris etmişdi. Məktəbə müəllim kimi işləməyə ilk olaraq Seyid Əzim Şirvanini dəvət etmişlər. Bu məktəb bir il yarım fəaliyyət göstərmişdi. 1877-ci ildə Hacı Səid Əfəndiziyə qəzetini nəşr etmək üçün Tiflisə köçərək yerini Seyid Əzim Şirvaniyə vermişdi. Məktəb 70 şagirdlə Seyid Əzim Şirvaninin öhdəsində qalır. Məktəb şagirdlərdən toplanan cüzi təhsil haqqı ilə idarə edilirdi. 1881-ci ildə Şamaxı şəhər məktəbinin pedaqoji şurası təsis edildi. Bu şura ümumiyyətlə Şamaxıda mövcud olan məktəblər üçün pedaqoji-metodiki mərkəz idi. Tədris və təlim-tərbiyəyə aid bütün məsələlər bu şurda müzakirə edilir. Proqram materiallar tərtib olunurdu. Məktəb yalnız taxta materiallardan hazırlandığına görə taxta məktəb adı almışdı. Məktəb həmin dövrdə Seyid Əzim Şirvanin səyi ilə fəaliyyət göstərirdi. Məktəbi qoruyub saxlamaq orada dərs keçmək ilə də asan deyildi. Məktəbin ilk şagirdlərindən biri isə görkəmli şair Mirzə Ələkbər Sabir oldu. Bu təhsil ocağı bir sıra ilm xadimləri, mütəfəkkirlər yetişdirdi. Məktəbdə Seyid Əzim Şirvaninin oğlu Mir Cəfər, Həsən bəy Zərdabi, Sultan Məcid Qənizadə, Cəmo bəy Cəbrayılbəyli və sair tanınmış şəxsiyyətlər təhsil almışlar. 1887-ci ildə Quberniya Məclisinin sədri Hacı Məcid Əfəndi Əfəndizadənin təşəbbüsü ilə ilk Rus-Azərbaycan məktəbi təsis edildi. Həmin məktəbin yaradıcıları Sultan Məcid Qənizadə və Həbib bəy Mahmud bəyov idi. Bu, Azərbaycanda böyük hadisə oldu və marifin gələcək inkişafının istiqamətini müəyyənləşdirdi. Qısa müddətdə həmin məktəb məşhurlaşdı və 1891-ci ildə dövlət təminatına keçirildi. Sonradan bu tip məktəblər Azərbaycanda geniş yayıldı. 1896-cı ildə Həbib bəy Mahmud bəyov Sultan Məcid Qənizadə ilə birlikdə Rus müsəlman kitabxanası təşkil etdi. 1917-ci il oktyabr çevrilişinə dək Həbib bəy Mahmud bəyov böyük ictimai maarifləndirmə fəaliyyəti ilə məşğul olaraq Bakı Şəhər Dumasında Məktəb Komissiyasının üzvü kimi Azərbaycan müəllimlərinin birinci qurultayının hazırlanması və keçirilməsində fəal iştirak etmişdi. Videonun daha çox kütləyə çatması üçün kanalımıza abunə olub, videonu bəyənib və paylaşmağı unutmayın.